Azərbaycan ve Ermənistan sülh sazişi üzrə 16 bənd üzrə razılığa gəlib. Bu sözləri Ermənistan prezidentinin spikeri, daha doğrusu Ermənistan parlamentinin spikeri Alen Simonyan parlamentlərarası ittifaqın 149-cu assambleyasının ümumi müzakirələrində çıxışında deyib. Simonyan bildirib ki, sülh prosesi bir neçə ay əvvəl ciddi şəkildə başlayıb. Ermənistan parlamentinin spikeri həmçinin ölkəsinin bu gündə sülh müqaviləsi imzalamağa hazır olduğunu vurğulayıb. Azərbaycan beynəlxalq səviyyədə tanınmış 5 bənd üzrə razılaşmamızı istəyirdi. Mən şadam ki, bugün biz 16 bənd üzrə tam razılığa gəldik. Xanımlar və cənablar, yaxşılar artıq yaxşıların düşməni olmamalıdır. Sülh bərqərar etməyin vaxtı gəldi. Sülh vaxtıdır.